Bir gün bir şəxs Həzrət Əlidən radiyallahu anh, Allah ondan razı olsun, soruşur: Ya Ali ibn Əbi Talib, ey Əbu Talibin oğlu Əli, Peyğəmbərimiz Həzrət Əliyə Babu Mədinətil İlmi deyərdi, İlm şəhərinin qapısı deyərdi. Soruşurlar ki, ya Ali, başımıza gələn sıxıntılar imtihan mı, yoxsa cəza mı, deyə soruşurlar. Həzrət Əli isə buyurdu ki, əgər bizi Allahı yaxınlaşdırırsa imtihandır, əgər bizi Allahdan uzaqlaşdırırsa cəzadır, deyə buyurur. Afətlər, xəstəliklər və bəlalar üç səbəbdən dolayı gələr. Birincisi, bəla insana itaət, Allahı təslim olma halında gəlir də, itaətə davam edərsə xeyir, rütbə və dərəcədir. İkincisi, qəflət, Allaha qulluq etməkdə gevşəklik, tənbəllik halında ikən gəlir də, uyanarsa ikaz, tənbih və məğfirətdir. Üçüncüsü isə isyan halında, Allaha qarşı olarkən gəlir də, o haldan dönərsə bağışlanma və məğfirətdir. İsyana davam edərsə cəzadır. Həzrət Allah bizləri ona yaxınlaşan qullarından eyləsin.